şehrim, kalbim sana bağlı. Gel uyansın şehrim, nağmeli bu karılı. Sen dünyanın gözünün nurusan, şehir senin. Ah güneşin sevimli yarısan, üfür senin. Yüzünü ışıklat, senin bir hayat. Gel seherim, seherim, gönlüm seni sevsen. Gel uyansın şehrim, coşsun bizim evler. Ha, söz vaxtına çeker. 1968-ci ildi, mən Azərbaycan Dövlət Filarmoniyasının solisti işləyirdim. Bizim direktorimiz Maestro Niyazi, öy dirijorumuz, direktorimizdi. Məni dəvət elədi otağına ki, əl baba, istəyirəm sənə bir ansambl düzəldim. Dedim, Maestro, bu arzu mənim də çoxdan qəlbimdədir, amma sizə demək istəmirdim. Dedi, mən sənə 10 gün vaxt verirəm. 10 günün müddətində mənə bir ansambl düzəld, gəlin baxım və təsdiq edeyim. Odur ki, 1968-ci ildən bugünkü günə kimi ansamblın 30 yaşı bugün tamam olur. Həmən ansambl bugün öz solistləri ilə sizin qulluğunuzdadır. Bugünkü gecədə sizə xidmətə gəlmişik. Hoş gördük, mehriban tamaşaçılarımız. Yəqin sizə aydın oldu ki, bugünkü gəl səhərimin işığına 30 yaşlı peşəkar Hümayun ansamblı və bu ansamblda yaradıcılığa başlayan, musiqi mədəniyyətimizdə atsan qazanan, özlərinin öz dəsti xətti ilə tanınan Respublikanın əməkdar artistləri Noruz Feyzullayev, Zümrüd Məmmədova, Məmməd Bağır Bağırzadə, Təhmiraz Şirinov, Yusif Mustafayev və ansamblın yeni müğənnilər dəstəsinə məslub Könül Qəmbərova və Mahirə Şirinova. Musiqi mədəniyyətimizin axsaqqalı, gümüşü saçlarında ulu muğamlarımızın izi görünən, nurlu baxışlarında, alicənab simasında, təsniflərimizin və mahnılarımızın təravəti, gözəlliyi görünən, sənətçilərimizin
ustadı, əmisi Əli Baba Məmmədov. Hamınız xoş gəlmişsiniz. Əli Baba müəllim, sizi xüsusi olaraq alqışlayıram. Çox sağ olun. Bugün sizin yubileyinizdir. Yəqin ki, bu ansamblın yaradıcılıq tarixi çox maraqlıdır. Çox maraqlı bir yol keçmişsiniz. Çox əziyyətli bir yol keçmişsiniz. Yəqin ki, bu yolda sizin çoxlu xatirələriniz var, yadınızda qalan şirin hekayətlər var. Bu gecə mənə gəlir ki, biz ancaq bu gecəmizi şirin xatirələrlə sonra gözəl xatirələri yada salaq və şirin-şirin söhbətlər eləyək. Hə, Noruz müəllim, siz bu işə necə baxırsınız? Mən bu işə çox gözəl başladım. Yəni, mənim məqsədim budur ki, bir günləri Əli Baba müəllimin çəkdiyi zəhmət hədərə getməyərək. 30 illi tamam olub bu ansamblın, bu ansamblın haqqında mən danışacağım. Ancaq biraz mən keçmişə keçmək istəyirəm. 1942-ci ildə Ərdəbil şəhərinin, deməli, Səfəviyyə mədrəsəsində oxuyarkən, orada bizim dərnəyimiz vardı, ta kamançağa, yaxşı da dərs çalırdım o vaxt. Elə musiqi ilə çox maraqlandım, baxmayaraq ki, uşağım. Sonra bir günləri... Neçə yaşında olardı onda? Onda mənim olardı 14 yaşım. Bəli. Çox gənc. Bəli. Sonra siz de bedər deyirlər, yəni nəs gün qapıdan çıxsın. Noruz bayramın 13-cü günüdür. Bu cəmaat onda gecədən xörəklərin, samavarları zadı hazırlayırlar, səhər getsinlər qəşli bir yavana, o çəmənzarlıqda, gözəl yerdə günlərin keçirsinlər, nəs gün. Bəli, biz de məktəb tərəfindən getmişdik. Getdik, gördük ki, cəmaat doludur orada. Sonra biz başladıq çalmağa, oynamağa, oxumağa filan. Gördük, cəmaat yığışdı bizim başımıza. Bizim, deməli, mədrəsənin dəbili vardı, Ağay Kəmalı. Gəldi, dayandı mənim qabağımda, dedi, Noruz, bir dənə o Əfşar müqamını oxu gələn. Dedim, biz başladıq Əfşar müqamını dəstgahı oxuduq. Cəmaat da belə maraqla bizə qulaq asırdı. O vaxtdan mənim adımı qoydular Ərdəbil əhli, Əfşar. Mən 1960-cı ilə qədər Tehran radiosunda, ya Təbriz radiosunda, hər yerdə, afişalarda, xanəndi, cavan, Noruz, Əfşar. Sonra 60-cı ildə gəldim Bakıya, deməli, Asəf Zeynallı adına musiqi texnikumuna daxil oldum, Seyid Şümsünün tələbəsi olaraq, eyni zamanda elə bu vaxt Əhməd Başxanov adına, deməli, radio, televizorda vaxtaşırıyı çıxışlar edirdim. Ondan sonra Əhsən Dadaşovun ansamblı ilə çıxış elədim. Sonra 69-cu il idi, Əli Baba müəllim filarmoniyada çəkdi mənə qırağa, dedi, mənə ağa deyirlər onlar. Dedi, ağa, ansambl, mən də bilirdim ki, ansambl ağa, məndən qabaq özü tək çıxırdı ansambl. Dedi, bəs sənə də dəvət eləyirəm gələsən ansamblan. Dedim, mənim gözüm istəyir. Deməli, 5 ildən artıq mən o ansamblda fəaliyyət göstərdim, işlədim. Bu müddətdə həm Azərbaycanla, həm Azərbaycandan kənarda, uzaq, yaxın respublikalarda çox müvəttəqiyyətlə konsertlər ansamblın ifasında, bizim ifamda. Məşhur ansamblı. Hə. Deməli, bu müddətdə mən çox xatirətlər var mənim bu, həm ansambl haqqında, həm Əli Baba müəllim haqqında. Bir söz demək istəyirəm ki, bir daha mənim tanınmağımda Əli Baba müəllimin həddindən artıq böyük zəhməti olmuşdur. Və buna görə də mən Əli Baba müəllimə can sağlam. Bu işində uğurlar, yeni müvəffəqiyyətlər, xoşbəxtlik arzu edirəm. Hamımız bu arzuya qoşulur. Bəli, bəli. İndi icazə versəniz, mən bir dənə özüm bəstələdiyim Azərbaycan xalq bəyatılarından ibarət. Ellərin gözəlisən mahnısını oxuyun siz üçün. Buyurun, buyurun. Thank you.
gülüm gülüne ilere, güle xidmət eylere. Öz gülümü versələr, öz gülümü versələr, özgə gülüm eylere. Mən səndə ayrılmaram, eşqim əzəli sən. Aşıq birilə gərə, gövhərdir ilə gərə, gövhərdir ilə gərə. Dünyada gözlər çoxdur, qar birilə gərə. Canım canına kurban, canım canına kurban, gözlerim gözlerine. Ellerim gözel sana, dağda sana, gel sana. Ben senden ayrılmaram, sevdamın gel sen. Dünyada gözler çoktur, bir kar bir ile gelen, bir
gar biriyle gelmek. Güzel gölden sonama, sonam gelir canama. İman bağlaya, koy sevinsin analar. Aman aman, koy sevinsin analar. Azizim çok sağ olun. Sağ olun. Çok sağ olun. Bu güzel təsnifdən sonra yenə də keçək şirin xatirələr dolu söhbətə. Ərbaba müəllim, mən eşidəndə ki, siz... Bəli. Yəni, lap keçmişə qayıdırama. Neftçi olmuşsunuz? Bəli. Mən çox təəccübləndim. Həqiqətən təəccübləndim. Necə olub ki, neftçi olmuşsunuz, sonra necə olub ki, müğənni olmuşsunuz? Bak, Feylə xanım, bilirsiniz, mən gənc yaşlarımdan, laf 8-9 yaşından musiqiyə çox böyük həvəsim olub. Bizim nəsildə musiqiçi olub, mənim əmim xananda olub, Güləhməd Məmmədov. Gözəl xananda olub, rəhmətli Cabbar əmi deyərmiş ki, Güləhməd kimi mahirində dəsyanı oxuyan yoxdur. O vaxt dəli. Mən də əmim gedərdim, o da hər dəqiqə Cabbardan, Ələsgərdən, İslamdan söhbət salardı. Mən maraqlanardım belə. Musiqi xoşuma gəlirdi. Amma musiqiçi olmaq istəmirdim, sözün açıqı. Neftçi olmaq istəyirdim. Ona görə də mən o vaxtları Razində, indi Bakıxanov qəsəbəsidir. O vaxtlar orada bir remesli uçilişi vardı. İndi peşə məktəbi deyirlər. Mən gittim, ona daxil oldum, özümü yazdırdım. Deməli, orada mən qazmaçı sənətinə yiyələndim. Öz də oranı deyim sizə ki, çətin sənətdir. Həm də bir dənə dördüm olub. Atistat mən indi də saxlayıram onu yadigar kimi məndədir. Bir dənə dördüm olub. Qalanı hamısı 5 olub. Mən oranı bitirdim 48-ci ildə, 1948-ci ildə. O vaxtları dövlət bizə paltar verirdi, yemək verirdi. 2 illik bizi hər gün təmin edirdilər. Məcbur olduq ki, oranı bitirəndən sonra onlar hana bizi göndərsə, dövlət bizi hara göndərsə, ora getməliyik. Eyni zamanda o vaxtları bizi göndərdi Nebidağa, Türkmənistana. Türkmənistana mən getdim 48-ci ildə Nebidağa. Orada 6 ay qazması işlədim. Qazması işləyəndən sonra nəsə mən istedadımı gördülər, nəsə gördülər ki, bacarıqlı adamam. Məni növbətçi usta. Yəni, dejurno master deyirlər var, növbətçi usta mənə bu vəzifəni tapşırdılar. 22 buruq vardı mədəndə. O 22 buruğu mən bir sutka ərsində nəzarət edirdim. Kim nə arta qazıyıb, nə olub, hamısını bunları yazırdım, səhər getirib təhvil verirdim kantora. Bunların məndən xoşu gəldi. Bunlar dedilər mənə ki, səni göndəririk Aşqabada. Gedib Aşqabadda institutu oxuyursan, olursan injiner, sonra gəlib bizim mədəndə işləyirsən. Mən də evə yazdım anama ki, bəs belə bir fikir var, anam razılaşdı ki, ged, eyb yoxdur. Mən elə sənətlərimi hazırlaşdırırdım ki, Aşqabadda zəlzələ oldu. Zəlzələ oldu, mən də burada bəxtim getirmədi, sözünüzü getirmədi. Nəsə, gəldim Bakıya. Gəldim Bakıya, musiqini amma lap cavanlıqdan, bizim bu Məmməd Bağır da mənim kimi olub və bunu mən 11 yaşında çargıya dəstək oxuyanı görmüşəm mən. Mənim yanımda olub. Mənim də həvəsim 8-9 yaşından musiqiyə çox olub. Eyni zamanda mən alətlərdə çalmağı bacarmışam. Nara, tar, klar, piyaninə, bütün bu alətlərdə mən çala bildim. Mən uşaq idim, özüm-özümdən öyrənmişdim özdə. Heç kim mənə öyrətməmişdi. Mən gəldim Bakıya, indi fikrimdə var ki, biz o neftə gedəm. Bir gün gördüm ki, 26-lar qulubunda bir elan yazılıb, vurulub ki, gənc istedadlar axtarırıq. Dedim, əşi, bir bəxtimi sınayım da, gedim, görüm, nə olar. Getdim, yazdırdım özümü ora, gəldim, muğamları azmaz bilirin, çünki əmin ki, mənim xananda idi, muğamlardan xəbərim vardı, çarga, bəstərga, bulbular, açmışdım, həvəsim vardı. Bir dənə söyledim sizə, Ofelə xanım, mənim yanımda bir musiqini bir dəfə çalsaydılar, bəs eləyirdim. O saat mən onu öyrənə bilirdim. Yəni, belə birində bir şey, hafizə vardı. Gəldim, yazdırdım adını, çıxdım səhnəyə. Səhnəyə çıxanda gördüm, rəhmətli Zülfü Adgözəl o Münsiflər Həyətinin sədridir. Yanında bir neçə yoldaşlar var.
Kamil Əhmədov var, o da rəhmətə gedib, vallahi rəhmət olsun, tarçalan, bizim gözəl tarçalanımızdır. Bu da burada tarçalır, dedi ki, oğlan nə oxuyacaqsan? Dedim, çağrıya oxuyacaq. Zülfü müəllim oradan dedi ki, çağrıya biraz ağır dəstgahdır. Cavansan. Hə, cavansan, bəlkə başqa bir şey oxuyasan. Mən də uşaqdan biraz hazır cavab fasondum. Dedim, Zülfü müəllim, ağır mənim üçün sizin qarşınızda oxumaqdır. Yəni, mən sizin qarşınızda çıxışam, budur mənim üçün ağır. Amma çağrıyağın ötəsindən bir təhər gələrəm. Başladım çağrıya oxudum, bəstənigər oxudum. O vaxtda bir təsnif öyrənmişdim, o təsnifi heç kəs bilmirdi. Bülbüllər uçdu bağa, qondu budaq budağa, dünyada bir canın var olsun yara sadağa, belə bir şeydi, bəstənigər üstə idi. Ondan sonra mən lentə yazdırmışam, yəni plastinkası var. Bunu oxuyanda bunların çox xoşuna gəldi. Xoşuna gəldi, çağırdılar mənim yanlarına, dedilər ki, səni filarmoniya işə götürür. Mən heç bu fikirdə də olmamışam, mən hara filarmoniya, hara filan. Nəsə, 1949-cu il, oktyabr ayının 5-i məni Azərbaycan Dövlət Filarmoniyasına solist götürdülər. Bu mənim əmək kitabçamda indi durur. O vaxtdan mən başladım Azərbaycan Dövlət Filarmoniyasının solisti olmağa. Yavaş-yavaş buxtələşdim. O vaxtlar muğamlarımıza çox vaxtına əhəmiyyət vermirdilər. Seyid Şüşünskini Ağdamdan çağırdırdılar. Seyid Şüşünski gəldi. Asif Zeynallarla musiqi məktəbindən, mən də getdim, daxil oldum Asif Zeynallarla işləyə-işləyə. Ora məktəbə Seyidin sınıfını bitirdim. Filarmoniyada işləyə-işləyə. Hələ konsertlərə, hər yerə gedirdim, çatdıra bilirdim. Yəni ki, bu işləri, bu mənim tarixçəmdir, yəni ki, bu neftçidən sonra xananda olmaq. Neftçidən sonra birdən-birə tali özü döndərib sizi bu yola. Özü döndərib. Bu ansamblı mən bayaq qeyd elədim ki, Maestro Niyazının təşəbbüsü ilədir. Mən bununla fəxr edirəm həmişə ki, o boydan böyük bir sənətkar mənə müraciət edib ki, bu ansamblı yarat. Böyük fəxrdir. Mən bu ansamblı yaratdım, ora gözəl musiqiçilər çağırdım da, o vaxtları bir 10 nəfərdən ibarət. Tofiq Məmmədov tarçalan, indi də dur Allahın canı sağ olsun, gözəl tarçalanımızı, Hilal Məmmədov, sonra Ələkbər Əsgərov vardı klarnetçalan, o dünyasını dəyişdirib, Zöhrəb Məmmədov, sonraki Tənha vardı, Yasəb Eyvazov, bələncə Gülağa vardı. Bir də hindi bab bizim ansamblda oturmuş bu Fuad Əlizadə, o vaxt ki bizim piyano çalanımız, bax düz 30 ildir bu adam bizə yadına kömək gəlir. Eləyir, bizə xidmət eləyir, Allah onun canını sağ olsun. Belə bir kollektivlə, belə bir heyətdə biz ansamblı yaratdıq. Niyazı çağırdı bizi otağına ki, bu ansamblı nə ad verək? Biri dedi Xəzər, obrisi dedi Araz, obrisi dedi Hacı Məmməd, o da rəhmətli buradadır, bizim o gözəl tarçalanımız. Birdən Mayaşdırıq etdi ki, Hacı, Əlbaba o 12 muğamların hansını daha yaxşı oxuyur? Hacı dedi ki, Mayaşdır, Seyid Şünskidən sonra Əlbaba yaxşı ünvanı oxuyur. Ən yaxşı ünvanı oxuyan Respublikamızda budur. Dedi, hə, nə olar, laf yaxşı, hələ ansamblarını qoyaraq ünvanı. Deməli, ansamblın adını qoydular Humayun, Cahangir Aslanoğlu vardı, o da o vaxtlar, o da bizdə redaktor işləyirdi. Cahangir dedi ki, bu saat gedirsən, afişə verirsən ki, Əlbaban Məmmədovun rəhbərliyi və iştirakı ilə Humayun Xalq Çalğı Alətləri Ansamblının konserti, vurursan filarmoni, ilk konsert. İlk konsert. Buradan bu Humayun Ansamblı başlandı. Başladı konsertlər verməyə. O mənə demişdi ki, ayda mənə bir konsert verərsən. Mən də o vaxtlar çox dəbdə idim. O dəbdə olduğuma görə mənə ki, cəmaat çox gəlirdi konsertimə. Ayın bir əvvəlində, bir axırında. Ay sağ ol, Məmməd Bağırın yadındadır. Bir əvvəlində, bir axırında başladı iki konsert verməyə. Mən sözünə bir qüvvət verirəm. Bizim musiqi sənətində tək-tək xanəndələrimiz olub ki, bəlkə də mən bir-iki nəfər sayaram, artıq yoxdur ki, onların sayı, yəni demək istəyirəm. Onlar iki atlilerini tək oxusun. O, mənim gördüklərimdə bir dənə əlbəbə məlum olub. İki atlilerini deməli, iki hissəli konserti tək özü oxuyurdu. İlk yaranan vaxtında. Maşallah. Sonradan Noruz müəllim gəlir. Noruz müəllim, səhv eləmirəmsə, bir il, iki il tək oxuyub. Tək oxudum, mən. İki ilə yaxın tək oxudum. Bu indi heç kimə, deməli, olan ki, müəssər olan şey yoxdur. Ondan sonra Afelə xanım, mən Noruz müəllimlərlə əvvəldən xoşum gəldi. İrandan gəldi Əhmədin ansamblında oxuyan, Əhməd müəllimin ansamblında oxuyanda o vaxtdan xoşum gəldi onu oxumağına. Bir gün dəvət edirdim ona ki, Noruz gəlsən, bir yerdə işləyək. Dedi ki, aha,
candan başına. Noruzdan sonra mən ora dəvət eləmişəm Məmməd Bağlı. Olsun Məmməd Bağlı bayaqdan özüm hallandırdım ki, yəni ki ikinci bizim salisimiz Məmməd Bağlı oldu. Məmməd Bağır da bir xeyli işləyəndən sonra, Məmməd Bağır bir məzəli insandır, əşi, valla onda o qadana gözəl sözlər, o qadana maraqlı söhbətlər var ki, adam heç ondan doymaq istəyir. Məmməd Bağır istəyir, biri mən danışım. Öz sözlərini danışacağım. Günlərin bir günündə Məmməd Bağır təzə gəlib ansambula, biz isə Xatalıya konsertə gedirik. İlk oradan başlayalım. Konsertə gedirik. İndi bu ki, arxada oturub, mən qabağda oturmuşam, yox yol gedir də, maşın da gedir. Gördüm ki, daldan oxumaq səsi gəlir. Bizim də adlarını çəkməyəcəyəm xanandaların. Başladı bir xanandarın yamsılanmağa, gördüm ona bu frankes oxuyur. Bildim ki, budur. Sonra bir az keçdi, o birdən əksinə bir muğamat oxuyanlarımızın başladı yamsılamağa. Belə, bu bunları bir yamsılamağa yamsırır ki, Afeyla xanım, inanırsınız ki, ya heç belə görməsən, bilməsən ki, bu Məmməd Bağır da elərsən özləridir. İndi hamısını bu yamsılayıb qutarıq, edin, yolda uzun yolda gelirik. Birdən dedim ki, Məmməd Bağır biri qaldı. Dedi, əmi, o kimdir? Dedim ki, mən. Dedi, yox. İndi bu təzə gəlib ansambla, utanır məndən, istəməyib. Dedi, yox. Dedim, Məmməd Bağır, mən inciyərəm ki, elə şey olur. Bəs mən qalmışam falan. Dedi ki, onda əmi, dala baxma, arxaya baxma. Mən o o vaxtları mən o Güşıqıl təsnifi var, təzə bəstələmişdim onu mən. Qabağında da necə həm tayı tutum mən bütün zibaya səni, vermərəm Tanrı bilir cümlə bu dünyaya səni. Bunu da çayyah üstündə oxumuşdum, təzə lent yazısı idi. Əşi, bir vaxt gördüm ki, özüm arxadan oxuyuram. Mən elə gəldi ki, özüməm. Oxudu bu, bunu tamam dəsgab, ansambul buna bütün əl çaldı filan. O vaxtdan mən onun istedadına heyran olmuşam. Doğrudan, hindi də heyran, mələ o vaxtdan da. Odur ki, Məmməd Bağır gəlib xalqımızın sevimlisinə çevrilib. Ondan sonra Məmməd Bağırdan sonra mən dəvət etmişəm Zümrüd xan. Zümrüd xan, mən Asif Zeynallarla musiqi məktəbində dərs deyirdim. Bu, Nərmanın tələbəsi idi, Nərman Rəhmətliyin tələbəsi idi. Hərdən mənim sınıfıma gələrdi. Mən bir gün oxuturdum bunu sınıfda, gördüm ki, əcəb gözəl səsi var, özü də qəşəng qızdır, yaxşı da oynaq oxuyur. Belə gözəl oxuyur. Hə, dedim ona ki, bəs mən səni məktəbi bitirəndə Humayun ansambluna dəvət edəcəm. Dedi ki, hə, əmi, gələrəm. Əmi, qoy, mən bağlı. Bəlkə bir adından çıxı mən. Hə, tamam. Deməli, mənim təyinatımı verdilər filarmoniyaya. Gəldik, Asım əlim, Şəmsi əlimlə gördülər məni. Gəlmişdim ki, Şəmsi əlimə təqdim edeyim sənətləri. Hə, belə oldu ki, Şəmsi mənim dedi, hə, Asım mənim dedi, yox, bu qızı məndə işləsin də. İşlədim onda neçə ay. Sonra bu vaxtda bizim gözəl sənətkarımız Məmməd Bağır ansambldən çıxmışdı, özü ansambl təşkil eləmişdi. Bir də bizim dünyasını dəyişmiş rəhmətlik Validə Mahmudova işləyirdi. Onlar dəyişmişdilər. Hə, ansambldə boş yer var idi. Həm də ki, əmin də görmüşdü mən Asif Zeynalda muğam oxumağımızda da bələd idi. Hə, mən öz dedi ki, elə mən bu qızın səsini bəyənmişəm, mənim qoy ansamblimdə oxusun da. Hə, belə oldu ki, məni keçirdilər Əminin ansamblinə. Deməli, bu vaxt biz Səxavət rəhmətliyinə bir gəlmişdik. Hə, Səxavət də. Səxavət rəhmətliyinə bir gəlmişdik filarmoniyaya. Deməli, Məmməd Bağırın yerinə Səxavəti götürdülər. Allah ona min rəhmət eləsin. Allah rəhmət eləsin. Validə xanımın yerinə də məni götürdülər. Mən çox buna çox sevindim. Düzdür, mən muğamın sirlərinə yiyələnmişdim. Mən bu sənəti böyük bir binaya bənzədirəm. Düz binanın özülü olmalıdır. O özül, mən sayıram ki, muğamlarımızdır. Muğamlarımızı mənim sənətkar, bizim sənətkarımız, mərhum sənətkarımız, gözəl ustadımız, Nəriman Əliyev elədib. Özü əlaçı diplomla qutarmışdım Asif Zeynal adına muğam şöbəsini. Bundan başqa lazımdır, düzdür, o sənətin skeletidir. Binanın özlüdür. Lazımdır bu binanı ucaltmaq, bu binanın bəzəyi, düzəyi. Bunu ancaq və ancaq ansambldə öyrətmək lazımdır ki, Allah canını sağ eləsin bizim böyük sənətkarımızın, əmimizin, Allah onu min yaşasın. Min yaşatsın. Biz ömrümüz boyu borcluyuq Əlbaba Məmmədov sənətinə.
Düzdür, muğam sənətini mənə Nəriman Əliyev öyrədib. Mən borcluyam ona. Ancaq sənətin bicliklərini, sənət, səhnəni, ələ almağı, səhnəyə çıxmağı, səhnə, o kodları, əlbəla Məmmədovdan öyrənmişəm. Mən bu sənətkarlara çox borcluyam. Dünyasını deyişənlərə Allah rəhmət eləsin. İndi aramızda olanlara Allah can sağlığı versin. Mən ansamblə gələndə, ansambl demək olar ki, hamısı Məmmədovlar familiyası idi. Ofeliya xanım, sizin yadınızda yaxşı olar. Çox konsertlərimizi abiyavlenisin deyirdiniz ki, indi də Humayın ansamblinin konsertinə başlayırıq. Ansamblin bədii rəhbəri Əlbaba Məmmədovdur. Konsertmeyster Zakir Məmmədov, kamança çalan Hilal Məmmədov. İndi muğam konsert oxuyacaqlar. Zümrüd Məmmədova və Səxavət Məmmədov. Belə hər yeri, hara gedirdim, dedi, əşi Məmmədovlar ansambli yaradıb Əlbaba müəllim. Bu çox belə... Elə bil, dünən olub bu. Hə, dünən olub, düzdür. Lazımdır ki... 30 il keçib üstündən baxmayalım. Bizdə belə eqaistik yoxdur ki, biz özümüz, misal üçün, yaradıcı xanəndədən, yaradıcı sənətkardan lazımdır ki, qoy cavan nəsildə gəlib öyrənsin. Bir halda ki, biz Əlbaba Məmmədov sənətindən bəhrələnmişik. Bizə həmişə oran zəhb deyib, doğru dildə desəm, qalmaq mənə elə gəlib düzgün deyil də. Biz oxuduq, gördüm, mən əvvəlkilərə də baxmışam da, gördüm bu bizim gözəl sənətkarımız öyrənib, götürüb, gedib özünə ansambl yaratdı. Səxavət Məmmədov da getdi özünə Qarabağ ansamblı yaratdı. Gördüm tez-tez əmi mənə deyir ki, hə, qızım, sənə də vaxtın deyə, sən haçan gedirsən? Bunlar gediblər, sən də bilirəm ki, sənə də səsin qulağıma deyib, sən də gedəcəksən, sən nə vaxt gedəcəksən? Dedim, əmi tələsirsən, gedim ansamblıdan, gedərəm də. Mən də özümə bir ansambl yaratdım. Eyni zamanda da indi sağ olsun mənim tələbə yoldaşım, hə? Gözəl sənətkarımız, gözəl tarzənimiz Möhlət Müslümovla işləyirəm lazım olanda. Ansambllərdə, muğamlarımızda, misal üçün, təsniflərdə, yeni mahnılarda ansamblə müraciət eləyəndə o deyir, sənin qardaşın var, özü də tələbə dostuyuq, sən də yaxşı sənətkarsan, mənə kömək eləyir, çox sağ olsun. Mən ona efir vasitəsilə öz minnətdarlığımı bildirirəm. Əmi də ki, bizim əmimizdir, nə vaxt lazım, 30 ildə idi, gəlmişik, bayramımız mübarəkdir. Təbrik edəcəm. Söhbətimiz hələ davam edəcək, hələ bir gecə səhərləyəcəm buradayıq. Elədir, elədir. Onu heç narahat olmaqla deyməz. Ona görə də indi xahiş edirik, Zümrüd xanım bizə bir mahnı oxusun, sonra söhbətimizin davamına başlayalım. Mən xahiş edərdim, o vaxt ki, Məmmədovlar ansambli ki var idi, mən o zapislərimdən mənə elə gəlir ki, durur bizim Qızıl Fondda. Mənim çox zapislərim var. Orada qatar oxumuşam, bayatkürd oxumuşam. Bilirəm ki, böyük verilsə o çox vaxt aparar da. Bir balaca hissəni, hansı yerindən istəsiniz, bir balaca hissəni verərdiniz. Çünki orada istəyirəm o Məmmədovlar görsənsin. Zakir Məmmədov, Hilal Məmmədov, oxuyur Zümrüd Məmmədov. Gel
gözəlim ər yar ilə gəl Qoy sütü eyləyim balam yüzahidə mən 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 Səhv eləmirəmsə, mən bu lentiyasını 86-cı ildə oxumuşam. Zümrüd xanım, Səxavət, Təhmiraz. Bunlar bir həvəslə oxuyardılar bir-birinin həvəsinə. İnandırım sizi, onu ancaq gərək görəydi. Musiqiçilər də bizim ansamblda çox yetişir. Amma axırıncı ki, bizim bu son beşik ansamblımız, yəni 30 ildən sonra, bu ansamblı idarə edən bizim cavan konservatoranı bitirmiş, Özü də qəşəng, sənəti də qəşəng, Namik müəllim Rızaevdir. Çox gözəl ansamblı idarə edir. Eltonla Nazim, bunlar mənim sahbər hal-hazırda Bülbül adına musiqi məktəbində ki, mən dərs deyirəm. Orada da bunlar mənim müşayiətçilərimdirlər. Bu günləri Atəməli, bizim Atəməli hələ burada səsləşdi orada. Bu adam bizim həmişə zəhmətimizi çəkir. Toy şənliklərində, konsertlərdə, eyni zamanda televizirdə. Bu gün Atəməlinin də ad günüdür. Gəl, fikrinizə gətirin, deyəlim, nə gözəl, nə xoşbəxt gündür bu günləri. Görürsünüz, bütün ad günü. Mənim oğlumam. Sizin oğlunuzun ad günü. Əşkin, nə gözəl. Onlar bir yaşa təbrik eləyəydi. Təbrik eləyəydi. Mən istəyirəm ki, Təhmiraz Şirinov qoşulsun mənim Azərbaycanım, şərəfim, şöhrətim, şanım. Buyur Təhmiraz, gəl bir musiqi olsun. Siz sevənlər məskəni, zəhmət hünər vətən Siz sevənlər məskəni, zəhmət hünər vətən Sənə qoşdum nəğməm, mənim Azərbaycanım Şərətim, şöhrətim, şanım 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 Laçın çöllüm pərvaz edir Laçın çöllüm pərvaz edir Səmasından inəndim Bir dalan ki göydə başım çox qədimdir Mənim yaşım balam
bir dağamçı meye göyde başımın. Ey çok kadimdir benim yaşım. Alovlansa bircə daşım, milyon ildə sönən deyim. Azərbaycan mənim əlim. Azərbaycan mənim əlim. Benim dilim, doğransa da dilim dilim, başka dile sönen değil. Hem arazaya hem de kürem, hem arazam hem de kürem, ahıp hezere fökülem, dilim ölse. Dilim ölse ben de yöllem, ana dilim ölen dilim. Aman aman acayim, acayim. Siz sevenler mesken, zahmet hüner vatan. Dil sevenler məskən, zəhmət hünər vətən. Sənə qoşdum zəmən, mənim Azərbaycan. Şəhrətim, şəhrətim, şanım. Mənim Azərbaycan. Şəhrətim, şəhrətim, şanım. Benim Azerbaycanım, şerefim, şöhretim, şanım. Benim Azerbaycanım, şerefim, şöhretim, şanım. Benim Azerbaycanım, benim Azerbaycanım. Çok sağ ol. Çok sağ ol. Təhmirazda həm də məzəli, şirin söhbətləri var. Sonra söhbətimizi davam elətdirəcəyik. Həlim bu neyər, Nalaçalan? Gəldi ki, əmin bəs bir nəfər cavan oğlan var, Sumqayətdə yaşayır. Çox gözəl səsi var. Onu istəyirəm ki, baxasan, qulaq açasan. Bu gəldi bizim ansambula. Qulaq açdım buna, dedim ki, hə, sən gəl ansambula, gel. Sonra baxarım bu işə. Mən bunu 6 ay... Bugün sabah, qeybiyyata götürmədim. Yəni ki, işə götürmədim. 6 ay bunu rayonlara apardım. Buna elim yoxluydum. Apardı oradan da bir insan kimi də çox gözəl, üzünə demək yaxşıdır. İnsan kimi də çox gözəl insandır. Və o xanımda kimi də daimdə xalqımızın məşhur xanımdasıdır. Elbəttə onu təhəm. Yox, mənim onu gözüb deyəməm. Atalar deyirlər ki, görünən şəhərdən... Təhmiraz, sınavdan çıxardı, ver sizi. Ona görə də mən o əzəb əziyyətdən hamısını çəkdim ki, əmir sizə görə ki, sizin yanınızda mən oxuyum. O, bayaq Ümit xanım qeyd elədi ki, o səhnənin o şahmatda gedişlər var, o xodlar. O xodları öyrənər. İndi o xodları biz öyrənmişik. Xoşalalmış, xoşalalmış. Mən hamısınızı halalım. Ümumiyyətlə, Təhmiraz, o müəllim xoşbaxt müəllimdir ki, o öz biliyini verə bilir. Bəli. Hər müəllim öz biliyini verə bilmir axı. Bilirsiniz. Hər bir bağban, bir ağac əkəndə, onun meyvəsini dadanda, yiyəndə, o çox sevinir. Bilirsiniz, heç ondan artıq fərəh onun üçün ola bilmir. İndi mənim əyəm az, çox, bir balacıdır, 5%, 10% bu bizim sənətkarların üstündə zəhmətim varsa mənim. Mən onu ilə fəxr edirəm ki, mən az, çox. Mən bacardığımdan, yəni özümdən başqasına da balaca olsa da öyrətmişəm və eyni zamanda bunlar xalqımızın bu zatları gözəl müğənnilərdir. Bunlar xalqımıza gözəl xidmətlər eləyirlər, bilirsiniz. Bu mənim üçün fəxrdir, əlbəttə ki fəxrdir. Alacan sağ olun, biz də fəxrdir. Qaldı ki, mənim laf balaca tələbəm var bir dənə, laf cünquşdur, mənim laf cünquş idi. Bülbül adına musiqi məktəbində gedəndə mən
9-cu sınıfda oxuyurdu, Könül Qəmbərova. O vaxtdan mən ona orada hazırladım, oxudu, özü də öz zəhmətinin hesabına getdi, daxil oldu Azərbaycan Dövlət Konservatoriyasına, yəni ki, Musiqi Akademiyasına. Oranı bitirdi və bir bizim məzunumuz kimi, yəni Bülbülün məzunu kimi, bizim Nigar xanımımız, bizim məktəbin direktoru, onu müəllim kimi dəvət elədi zada. Bülbül adımız, bəli. Üç ildir müəllim işləyir Bülbül adına musiqi məktəbində. İndi istəyirəm, mən sözü verim ona. O oxusun, bizim bəstəkarımız, Ramiz Mirişinin Araz axır şirin şirin, özü şirin, sözü şirin. Çox gözəl mahnıdır bu, mənim də buna xoşum gəl. O qız da onu çox gözəl ifa edir. Xahiş edirəm ansambuldan, çalsınlar, mənim qızım gəlsin, onu oxusun. Çox gözəl. Şirin şirin, özü şirin, dili şirin.
şirin şirin özü şirin dili şirin. Benim arazım, benim arazım. Çok sağ ol Könül Hanım. Teşekkür ederik. Erbağım Əlim, çok sağ olun. Sağ olun. Sizin her tələbəniz oxuduqca mən sizə çox sağ ol deyəcəyim. Çox sağ olun. Çünki Ramiz Mirişlinin bu mahnısı çoxdankı mahnıdır. Bəli. Sevilən mahnıdır, yaxşı mahnıdır. Amma bugün bizim qulağımızda daha gözəl səsləndi. Nə üçün? Nə üçün? Çünki əla işləmişsiniz. Yaxşı işləmişik, yaxşı zəhmət çəkmişik. Xanım da çox gözəl oxudu, çox gözəl oxudu. Ümumiyyətlə, deməli, mən sizə bir söz deyim. Sizin son beşiyinizi qəbul edirik, gəl səhərimin son beşiyinə. Sağ olun, Allah yaxşı. Çox sağ olun. Çox sağ olun, qəbul edirsiniz. Əvvəl mənim üzr istəyirəm. İstəyirəm Könül xanımı bir dənə sual verim. İcazənizlə olar. Bayaq siz dediniz ki, Könül həmi Bülbül adına musiqi məktəbində dərs verir. Həm də oral bitirib. Bitirib. Amma həm də dərs deyir orada. Həm də dərs verirsiniz də. İndi müəllimlik də gözəl sənətdir, çox ali sənətdir. Müəllimliyi hər adam da bacarmır. Çox incə, həssas sənətdir bu müəllimlik sənəti. Müğənnilik də gözəl sənətdir. Hər adama qismət olmur bu müğənnilik. İndi sizin aləminizcə müəllimliyə üstünlük verirsiniz, yoxsa müğənniliyə? Ofeliya xanım, hər ikisini. Hər ikisini? Əlbəttə. Yox, baxmayın. Ürəyiniz hansına daha çox yaxındır? Xeyr, xeyr. Mən sənətimi heç vaxt, heç nəyə qurban eləmərəm. Eyni zamanda da müəllimliyəm. Çox gözəl. Həm müəllim, həm də müğənnim. Uğurlar arzulayırım sənə. Öz müəllim kimi. Hamımızın müəllimiz kimi. Çox sağ ol. Əlbəttə, müəllim olmuşlar. Bir söz. Mənə elə gəlir ki, bizim məclisimiz bu gün çox gözəl keçir Ofeliya xanım. Necədir? Yaxşıdır mı? Mehribandır, çox yaxşıdır. Mehriban, sonra ki, gözəl müğənnilərimiz bir-birindən gözəl. Gözəl səslər. Sonra ki, səslər doğrudan da gözəl səslər. Bir-birindən gözəl səs. İndi istəyərdim ki, sözü verəm Yusuf Mustafayevə. Çox gözəl. Bu Yusuf bizim saatləri dövrümüzün ən populyar müğənnilərindən birisidir. Aha. Özü darıxır ey bayaqdan, hiss edirəm. Darıxır, görəm darıxır. Yusuf Mustafayev, buyursun görək. Mən bir şərtlə buyurarım, sizin o sağ əliniz bizim hamımızın başında olsun. Amin. Sağ olun, sağ olun. Allah bizə də sizə kəramət demir. Siz də bacanasınız, bacan. Sağ olun. Düşen gün, yar yardıma düşen gün.
kaş yanar olasa çağır. Azizem bala meline azizem eline den düşümdüm bela teline. El babam elli ay gidince gel aksak. Bugün Hümayun ansamblımızın 30 yaşı tamamı. Başdasız olmalılar bu güzel musikimizi, bu güzel sənətkarları ilahi pərverdigarım. Çok görmesin bizim belə Azərbaycan elim. Ahan bayım Göyəncin havadan, panası yuvadan. Göyəncin havadan, panası yuvadan. Bir elim yar boynumda, bir elim duvadadır. Gel gel, gel gel, gel gel meleğim gel. Gel gel, gel gel, gel gel meleğim gel. Çamlar alalım gel. Çok sağ ol. Ben bütün müğənniləri eyni zamanda öz yetiştirmelerimizi ben bir kızıl gül dəstəsinə bənzədirəm. Yani ki bir dəstə gülə bənzədirəm, bir buketə bənzədirəm. Her birinin bir rəngi, bir ahəngi, bir dadı, bir iyi var. Belə də yox. Odur ki mən heç birimizi bir-birimizdən seçə bilmərəm. Bir-birimizdən gözəlsiz. Hamısınız mənim üçün əzizsiz. Beş barmağın hansını kəssən o incidər. Mən fikrim o deyil. Sən bizim hamımızın əzizsiz. Yani, çox sağ olun. Yəni ki görə də el baba müəllim and içib ki qocalmayacaq. Həmişə belə cavab. El baba müəllim qocalır. Bu təbiətin təbiətin qanunudur. Bilirsiniz? Hayat bunu tələb edir. Mən indi çalışıram ki, qocalmıram ama o deyil. Mən indi 20 il, 30 il bundan qabaq kim mən indi oxuya bilmirəm. Bu aydın işdir, bu belədir. Amma hələ ki canım salamatdır. Mən baxıram öz tələbələrimə, öz yetişdirmələrimə, öz indiki tələbələrimə. Mənim bir adına musiqi məktəbində 20 tələbəm var. Asif Zeynalıda 5-6-sı var. Başqa yerlərdə. Bilirsiniz, mən bunlara baxıram, bunlarla fəxr edir. Məni yaşadan bunlardır. Bu doğrudan bulardı. Əmi sizin qocalmağınızda başqa ləzzəti var. Hə də bu qocalmaq özü bir saadət deməkdir. Hər adam, hər kişi qocala bilmir. Hər kişi qocala bilmir. Qocalmaq özü də bir saadət deməkdir. Mən bununla fəxr edirəm ki, mən 50 illik sənət yoluyum. Balaca dur. 49-cu il oktyabrın 5-i, gələn oktyabrın 5-ində 50 il sənət yolu. Bu mənim üçün çox böyük fəxrdir. Mən sizin hamısınızı bağrıma basıb öpürəm. Sen olursan, kaşalar sen, yanlarda haydi saygın.
musan, yüreğimi üzmüsen. Şahla mısan, buz musan, dondurdun ay kız ay kız, dondurdun ay kız ay kız. Şahla mısan, buz musan, dondurdun ay kız ay kız, dondurdun ay kız ay kız. Doğdun eşkin sesini, mahabbet nağmasını. Ben seni yuxuda görürüm her gün. Ben seni yuxuda görürüm her gün. En şirin arzulaya dilekler kimi yiyin. Her dayan kana kaçıp pervaz yedirsen. Her dayan, her dayan kana kaçıp pervaz yedirsen. Başımın üstünde melekler kimi aman aman. Ezrana işin nedir? Kızıldan ay işin. İndi isə sözü veririk ansamblımızın gözəl bir solistinə, Mahirə xanım Şirinovaya. O bir oynaq mahnı oxuyacaq, Naz-Naz. Musiqisi rəhmətli ağası Məşədi bəy oyundu. Bu mahnını yenə də rəhmətli Anatoli Qəniyev tez-tez oxuyardı. İndi də hərdən verirlər o mahnını. Çox oynaq mahnıdır. Buyursun. Buyurun. Gecemi dan eyleme, zülfünü yan eyleme, zülfünü yan.
sevdan eyleme, zülfüryan eyleme, zülfüryan eyleme. Gelişine ben kurban, bağrımdan eyleme. Gelişine ben kurban, bağrımdan eyleme. Gel, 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 gelinim hanım naz naz. Gel, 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 kaşkam hanım naz naz. Gel, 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 gelinim hanım naz naz. Gel, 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 kaşkam hanım naz naz. Kara gözler almaz, yar yarı derde sarmaz. Ahırda bu güzellik gider sene de kalmaz. Başkara gözler almaz, yar yarı derde sarmaz. Ahırda bu güzellik gider sene de kalmaz. Gel, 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 gelinim hanımı nazmaz. Gel, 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 kaşıkam hanımı nazmaz. Gel, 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 gelinim hanımı nazmaz. Gel, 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 kaşıkam hanımı nazmaz. Geceni dan eyleme, zülfünü yan eyleme, zülfünü yan eyleme. Geceni dan eyleme, zülfünü yan eyleme, zülfünü yan eyleme. Gelişine ben kurban, bağrımdan eyleme. Gelişine ben kurban, bağrımdan eyleme. Gel, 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 dilimim hanımı nazmaz. Gel, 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 kaşı tamamını nazmaz. Gel, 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 dilimim hanımı nazmaz. Gel, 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 kaşı tamamını nazmaz. Ay sanırım oyanır, derde kara boyanır. Beş kadına düşmüşük, ben yanıram oyanır. Hay sanırım oyanır, derde kara boyanır. Beş kadına düşmüşük, ben yanıram oyanır. Gel, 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 benim imanımı nazmaz. Gel, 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 kaşı kamanımı nazmaz. Gel, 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 benim imanımı nazmaz. Gel, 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 kaşı kamanımı nazmaz. Geceni dan eyleme, zülfünü yan eyleme, zülfünü yan eyleme. Geceni dan eyleme, zülfünü yan eyleme, zülfünü yan eyleme. Gelişine ben kurban, bağrımdan eyleme. Gelişine ben kurban, bağrımdan eyleme. Gel, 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 dilimim hanımı nazmaz. Gel, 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 kaşı kamanımı nazmaz. Gel, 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 dilimim hanımı nazmaz. Gel, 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 kaşı kamanımı nazmaz. Gel, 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 dilimim hanımı nazmaz. Gel, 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 kaşı kamanımı nazmaz. Gel, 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 dilimim hanımı nazmaz. Gel, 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 kaşı kamanımı nazmaz. Sağ ol Mahrem, sağ ol, yaşa. İndi isə sözü veririk Respublikanın əməkdar artisti, popülər müğənnimiz, mənim balam, mənim solistim, mənim oğlum. Mən onu oğlum qədər istəyirəm, onu özü də bilir ki, mən onu o qədər istəyirəm. Bir sözü nə üçün, bu havayı yer istəmirəm. Mən onun sənətinə, onun istedadına, onun insaniyyətinə həmişə aşığam. Mən düz deyirəm, mən onu 30 ildir, 25 ildir tanıyıram, ondan iki gözümdən əgər incimişəmsə, ondan incimemişəm. O qartanı gözəl sənətkardır. İndi sözü verirəm ona, o ürək sözlərini desin, ondan sonra da o bayaq dedim ki, məni yamsırır deyə, mənim bir göğüşüqül mahnımı oxuyur deyə, həmən mahnımı da oxuyar bizim Könül xanımla, yəni duyet kimi. Sonra öz bir mahnısı var, ondan ötürü mənim ürəyim gedir, açıqın deyim sizə, qoy, bu sirri açım. O bir musiqi bəstəliyib Əli Avahidin sözlərinə. Bayram yeri əçdi, gülzarım təzələndi. Bunu oxudum Məmməd Bağır mənim üçün telefonda, ürəyim getdi. Dedim, Məmməd Bağır, bu nə gözəl, dedi, əmi, inan mənə, dedi, sənin gözümün qabağına getirmişəm, bu musiqini bəstələmişəm ki, bu əminin musiqilərini oxşasın. Doğrudan da o musiqi mənim o qədərə xoşuma gəldi ki, o musiqini mən xahiş edin Könül xanımdan onun da ifasında lentə yazdırmışıq.
İndi Mehmet Bağır öz sözünü deyər, mənim mahnımı oxuyar, sonra da öz mahnısını onun üstündən oxuyar, Könül xanımla bir yerdə bərabər. Mən 1970-ci ildə ilk dəfə Əlbaba müəllimin deməli Novruz bayramı ərəfəsində Təsnif adlı bir film konsert çəkilişini görəndə o vaxtdan mən Əlbaba müəllimin repertuarını belə necə deyərlər, diqqət yetirməyə, onu izləməyə başladım. O təsnif deməli bizim gözəl rejissorumuz Arif Qaziyev tərəfindən çəkilmişdi. Bu böyük marağa səbəb oldu. O illər o mahnılar dillərdə gəzirdi. O mahnıların indi də təravəti, dadı, indi də mənim deyərdim ki, bəlkə də öz oxuduqlarımdan artıq mənim üçün ləzzət eləyərdi ki, indi də ləzzət eləyir. Mən Əlbaba müəllimin o vaxtki repertuarını izləyə-izləyə onun aşiqi olmuşdum. Yəni bir növ elə zənn eləyirdim ki, onun oxumağına mən nəfəs alıram. Düzdür, mən o kənd toylarında bir çox böyük xanəndələrə qulaq asanda bu sənətə nə isə özüm üçün öyrənmək istəyirdim. Məsəl üçün, rəhmətlik Hacıbaba Hüseynovun, Əbülfət Əliyevin xüsusilə Əlbaba müəllimin təsnifləri məni valeh eləyirdi. Bunları dönə-dönə oxuyandan sonra ha vaxtsa istəyirdim ki, mən bu şəxsi həyatda bir dəfə görüm və onun yanında bu oxumağımı bir nümayiş etdirim. Bəlkə o mənə deyə ki, bəli, sənin oxumağın mənim xoşuma gəlir. İllər keçdi, mən hərbi xidmətdən deməli, qutarıb gələndən sonra 1974-cü ildə Əlbaba müəllim məni filarmoniyanın deməli, o vaxt musiqiçilər ora toplaşan vaxtları idi. Orada rastlaşdı, dedi ki, Məmməd Bağır, səni istəyirəm ansambula mənə dəvət eləyim. Gördüm, mənim haqqımda müəyyən necə deyərlər, təsəvvürü var. Mən profesional səhnəyə Humayının sayəsində gəlmişəm. Mən bunu belə böyük ruhla deyirəm ki, Əlbaba müəllimin və onun rəhbərlik etdiyi bu ansamblın mənim üzərimdə çox böyük rolu var. Çox böyük, mən deyərdim ki, əvəzsiz xidməti var. Mən onun mahnılarını demək olar ki, özü qədər bilirəm. Hansı kupletində nə yadından çıxmış olsa, bəlkə də mən ondan qabaq deyərəm ki, burası belədir, burası belədir. Yəni, böyük marağım olub. Əlbaba müəllim böyük müəllimdir. Gör nə qədər tələbələri var burada, nə qədər yetişdirmələri var. Hələ sağlıq olsun, Bülbül adına musiqi məktəbində o qədər o cocuq uşaqlar var ki, onlar hərəsi gələcəkdə böyük bir müğənni, mən ümid varam ki, olmalıdır. Əlbaba müəllim yaşamalıdır. Əlbaba müəllim yaşayır və mənə elə gəlir ki, o hər hansı bir müğənniyə, bir xanəndəyə qismət olunmayan bir istedadı ilə o müəllimliyi ilə, o əməli ilə, o deyərdim ki, qabiliyyəti ilə həmişə yaşamalıdır. Mən taleyimdən çox razıyam ki, belə bir müəllimin əlində mən bıxtələşmişəm az çox. Nəyə qadir olmuşamsa, mən həyatda ona çox borcluyam. Və istəyirəm indi Əlbaba müəllimin o avtobusdakı ilk dəfə Seyid Əzim Şirvaninin sözlərinə bəstələdiyi unudulmaz təsnifi ki var, onu indi istərdim ifa eləyim, amma istəyirəm müğənni yoldaşlarım mənə kömək eləsinlər. Onu bir, necə deyərlər, xor musiqisi kimi mən istərdim onu canlandıraq. Biz də kömək eləyəcəyik, Könül xanımda sənə, orada Allah olsa. Bir daha sizə yeni-yeni nailiyyətlər və başda can sağlığı arzulayım. Çox sağ olun, sağ olun. Çox sağ olun. Yuşkun, ey ki bilirsen özünü vakıfkan. Yuşkun, ey ki bilirsen özünü vakıfkan. Acah ol gör ki nedir, naleyin neyin ölmeyin. Agah ol gör ki nedir, naleyin neyin eytar. Nedir alkış ki yola, şu bir de vur.
şu bir de buna elize. Ki sedasından olur, kara kalır sevdi. Yara açmasam kalbini her derde devam yüz esrar. Ki sedasından olur, kara kalır sevdi. Açma sen kalbimi her perde var güzel olasan ben kırıklar. Sen kahri can duşunda halki esrarına hamet olasan ben bayram yeli esti, gülzarım tezelendi. Şadlık getiren kalbe baharım tezelendi. Bayram yeli esti, gülzarım tezelendi. Şadlık getiren kalbe baharım tezelendi. Düşen daşım gül. Gülşende açıp gül eleyin alem koşa. Eşgahına koş nermeli tarım tezelendi. Eşgahına koş nermeli tarım tezelendi. Her yıl bu günü bayram edin sevgimiz azat. Her yıl bu günü bayram edin sevgimiz azat. Tarihlere cep doldu vigarım tezelendi. Tarihlere cep doldu vigarım tezelendi. Gözlerini bağırdın aşağı işken azıyla. Gönlüm sana aşık diye yarım tezelendi. Gözlerini bağırdın aşağı işken azıyla. Gönlüm senden aşık diye yarım tezelendi. Sazım tezelendi, narım tezelendi. Eşkendine koş nermeli tarım tezelendi. Eşkendine koş nermeli tarım tezelendi. Bayram yeli esti, gülzarım tezelendi. Bahar
təzələndi Şadlıq gətirən xəlqə baharım təzələndi Nonuz gülü açdı, gülüqarım təzələndi Şadlıq gətirən xəlqə baharım təzələndi Gülşəndə açılgül Gülşəndə açılgül eləyirəm xoşam Eşkəhdirə xoş nəğməli tarım təzələndi Eşkəhdirə xoş nəğməli tarım təzələndi Hər il bu günü bayram edir Azərbaycan Hər il bu günü bayram edir Azərbaycan Tarihlərə zəhv oldu qarım təzələndi Tarihlərə zəhv oldu qarım təzələndi Gözlərim qaşar işlə nazirə Gönlüm sənəm aşıq diyarım təzələndi Bayram yeri açtı, gülzarım təzələndi Şadlıq gətirən xəlqə baharım təzələndi Bayram yeri açtı, gülzarım təzələndi Şadlıq gətirən xəlqə baharım təzələndi Əli baba müəllim, bəli. Bayaqdan fikir verirəm sizin mahnılarınız, təsnifləriniz gedir. Amma mənə demədiniz ki, neçə mahnınız var, neçə təsnifiniz var. Bir qədər sayını bilmək istərdim. Ofeyla xanım, mən 54-cü ildən musiqi bəst edirəm. Özüm də həmişə öz mahnılarımı oxumuşam, əksər, həmişə çalışmışam öz mahnılarımı oxumağa və o mahnılarımı mən minnətdaram ki, onlar məni 30 il Bayaq Məhməd Bağrım əlim qeydər edir. 30 il onlar məni dəvdə saxlayıblar. Dəvdə yəni ki, modda, indi mod dillərinə dəvdə saxlayıb o mahnılar indi məni. İndi də eşidilir, hə, indi dəfərə. 100-ə yaxındır. Bilirsiniz, çox döyür. Bu 50 il üçün, əlbəttə 40 il, 50 il üçün çox döyür. Amma pis mahnılar döyür də. Yəni ki, xalqın ürəyindən gələn. Özü də o mahnılardan ötürü, Ofeyla xanım, nə bir manatdan pul almışam, nə iddiam olub. Nə də ki, istəməmişəm ki, desinlər ki, musiqiçi Əli Baba Məhməd onu, axır vaxtlarda deyirlər ki, musiqiçi Əli Baba Məhməd onu. Çünki onlar xalqdan gəlmədir. Yəni, xalq musiqisindən gəlmədir. Mən onları yaratmışam bizim, əlbəttə, klasik şairlərimizə. Başda Füzuli, Seyyid Əzim, Vahid, Süleyman Rüstəm və başqa bizim gözəl şairlərimizin sözlərinə bəstələmişəm. Onlar da xalq qəbul edib, yəni mən çox razıyam öz yaradıcılığımdan. Ona görə də o mahnıların mənim bir xeyri var. Burada da mənim mahnılarımdan bir neçəsi oxundu. Yəni, birin Təhmiraz oxudu, mənim Azərbaycanım, sözləri İsmail Dadaşındır. Birin Yusuf oxudu, Bayatlaradır. Birin Məhməd Bağır oxudu, bizim klasik şairimiz Seyid Əzim Şirvanıydı. Hamımız oxudu onunla bərabər. Bilirsiniz. İndi bir icazə versəz, birini də özüm oxuyaram, bu axır vaxtlarda dəstələdiyim mahnılardan. Bəyada elə onu istəyirəm, deyəsiniz ki, mən də oxuyayım. Axı siz hiss eləmirsiniz, sizin burdan qədər pərtişkarınız var. Tamaşaçılar sizin səsinizi gözləyir. Buyurun. Thank you.
Yar aman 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 yar aman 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 sen eşk elmin kabil olabilmezsen sen bilmesen eşk elmin kabil olabilmezsen yoksa ona mimyeynin mai olabilmezsen ya eşki vatan eşki yar eşkin, vatan eşkin, terk eylemesen eşkin, terk eylemesen eşkin, kamil olabilmezsen. Gen düşme sadakatten gen düşme sadakatten yan olma mehabbetten yan olsan adaletten adil olabilmezsen kavga gözümün yoksa kavga gözümün kavga gözümün yoksa dalga gözümün yoksa derya gözümün yoksa sahil olabilmezsen hiç söhbete söhbetsiz hiç söhbete söhbetsiz, hiç kuvvete kuvvetsiz, hiç maksede maksetsiz nail olabilmezsen. Ey yakşı eşit sende, yoktur sefedir sende, şahin olabilsen de. Fazil olabilmezsen eziyen musikçiler azizim musikçiler her bir kalpten nur çiler min bir derdi sizinle ay bana bölüşer bölüşer bu musikçiler ama senin eşkine getirdi diler gece aşık olup bülbüller güler hasret çekti seni sevdi kanır hasret çekti seni sevdim gönül verdim bile bir gözüme eşkeni tezeme şeyine gazeme gönül verdim şeyine gazeme bile bir gözüme eşkeni tezeme
senden ayrı gezim dolansa beni göz eşkine bigane salsa aşağı ah tutara bəzəyən şirin bəhrədir meyvə ağacları varsız olmasa şahin müqamına qalsın havaya göy çəmən turaşsın sarsız olmasın sənətkar yaranmaz, ruhsuz həvəssiz özünə güvənən xanan və səfsiz tar çalanlar kamançasız olmasın dostlar bir neymətdir, ürək saflığı bir qulaq bir can sağladı kocalık değildir ay zümrüt hanım kocalık değildir başın ağladı uca dağlar başı karsız olmasın əziyən çəngələ duman gələ çəngələ cavanların ağzı nədir kocalarla tengələ aman bir bu səbəmi necaz tadı mənə yar oldu bir bu səbəmi necaz tadı mənə yar oldu bir gülə bahar olmaz bir gülə bahar oldu bir gülə bahar olmaz bir gülə bahar oldu Yar yar ile yarlaştı, əhd etdi qərarlaşdı. Yar yar ile yarlaştı, əhd etdi qərarlaşdı. Qış fəsli baharlaşdı, bir bu sən var oldu. Qış fəsli baharlaşdı, bir bu sən var oldu. Yaşasın sevgi bir bülbül gül sevdi sevgi yaşasın sevgi bir bülbül gül sevdi göz gördü könül sevdi qəlb eşqə düçar oldu göz gördü könül sevdi qəlb eşqə düçar oldu Xoşbəxt
kaçtı kenar oldu, düştü kısay aşağı. İlkin çağına eşek, girdim bağına eşek, bir bu sana çar oldu. Düştü kısay aşağı, ilkin çağına eşek, girdim bağına eşek, bir bu sana çar oldu. Bir gülle bahar olmaz, bir gülle bahar oldu, bir gülle bahar olmaz, bir gülle bahar oldu. Çok sağ olun. Hamza çok sağ olun. Hamza teşekkür ederim. Çok sağ olun. Güzelim sen. Siz de çok sağ olun. Elbalım Helen. Teşekkür ederiz size. Hümayun ansambuluna, burada iştirak edenlerin hamısına teşekkürümüzü bildiririk. Ve ben bir daha hamınızın nezlerine çatırmak isterim ki Elbalım Helen hoşbaxt. Ona göre hoşbaxtı ki sizin kimi tələbələri var. Hələ çoxları bura gəlməyib, çoxları burada əyləşməyib. Bu cürə yetişdirmək, əlbəttə, müğənnilərə həyat vəsiqəsi vermək, müğənnilik vəsiqəsi vermək hər adama nəsib olmur. Hər adam xoşbaxt müəllim ola bilməz. Amma siz xoşbaxt müəllimsiz. Çox sağ olun, Həlim. Xoşbaxt müğənnisiz. 50 il sənətdə olasan, amma bu adı hələ də qoruyub saxlayasan. Çox sağ olun. Mən sizə bir 50 ildə arz edirəm. Çox sağ olun. Sağ olun, sağ olun. Bir arzum da var. Bayaqdan fikir verirəm Hümayun ansambuluna. Gənclər əyləşib burada. Bəli. Görün neçə yaşları var. Birinin 18, birinin 21. Bəli. Mən arz edirəm ki, Əlbaba müəllim. Bəli. Bir vaxt olsun ki, siz bunların da haqqında yaxşı fikirlər söyləyəsiniz. Amin. Yəni, amin. Bunlar da o yaşa çatsınlar. Olsun. Və siz də o dövranı, o həyatı görəsiniz. Çox sağ olun. Mən sizə ancaq bunu arzulayıram. Çünki həyatda hər bir şeyiniz var. Adınız var. Çox sağ olun. Yaxşı müğənnisiz, gözəl müəllimsiz və sizə arzu edirəm ki, Hümayun həmişə yaşasın, var olsun. Mən də bütün bizim kollektivimiz adından sizə təşəkkür edirəm. Çox sağ olun. Bunun mənim arzumdur. Niyə? Xoş niyəsin dediyim. Mən televiziya, radioya gələn gündən sizin o məlahətli səsinizi eşidirəm. O səs indiyə kimi nə dəyişilib, nə o sima dəyişilib, nə o səs dəyişilib. Mən düz danışıram, düz danışıram. Odur ki, Allah sizə də can sağlığı versin. Siz bizim fəxrimizsiniz, sizin kimlərimiz azdır. Sağ olun, hamısı sağ olun. Çünki mən sizi ilə fəxr edirəm, sizi ilə fərəhlənirəm, sizdən zövq alıram. Çox sağ olun. Çox sağ olun. Həmişə baxarsınız. Çox sağ olun, hörməti tamaşaçılar. Qoca dünya, qoca dünya, dahi qurma, nazlı yara, nazlı yara sevgim. Biz gedərik, qoca dünya, qoca dünya. Gel seherim seherim, kalbim sana bağlı. Gel uyansın şehrim, nağmeli bu karlı. Sen dünyanın gözünün nurusun, şehir senin. O güneşin sevimli yarısa, üfür senin. Yüzünü ışıklat, senin bir hayal. Seherim seherim, gönlüm seni sesler. Gel uyansın şehrim, coşsun bizim eller.